Son bir ay ərzində Respublika ərazisində ardıcıl yağan yağışlar, dolu, sel su basma nəticəsində kənd təsərrüfatına ciddi zərər dəyib. Şimal-qərb bölgəsində hektarlarla fındıq və meyvə bağları, əkin və bostan sahələri sel suları altında qalıb. Dolu və yağışın ziyan vurduğu sakinlərə məxsus təsərrüfatlar arasında toyuq, cücə, arıçılıq təsərrüfatı, hətta barama təsərrüfatı da var. Kəndimizin əksər hissəsini sel suları basmış, həyat bacanın vəziyyətini siz özünüz görürsünüz. Toyuq, cücə, hər bir şey bərbad vəziyyətdədir, tövlələrə su dolub. 100 hektardan yuxarı sahələr suyun altındadır. Fındıq bağlarımız əldən çıxır. Amma bu, mən 65 yaşım var, ilk dəfədir belə bir şey görəm həyətimizdən. Sanki çay öz məhvərini dəyişib həyətimizdən keçir. Təsərrüfatıma xeyli miqdarda ziyan dəyib. Təxminən bir 40-50-yə yaxın arı yeşiklərim həyətimdən. Deyək ki, gənc arı ailələrdir. Onları aparıb, nə bilim, arı yeşiklərimizi, nə bilim, digər şeylər orada emal var, istehsal var, nə mən şeylər, onu məhlə tam dəqiq deyə bilmərəm. Təxminən bir, deyərəm ki, 20-30 minə yaxın bu sel su nəticəsində ziyan dəyib. Cücələr, zar, nə və tuy, hamısının su aparıbdır, 5-10 dənə cücə qalıb. Mən bütün kənd, ümumiyyətlə kənd hamısı bu günlərdir, yəni padvallar, qurt götürənlərin qurtları suyun içindədir. Aqrar Sığorta Fonduna sığorta hadisələri ilə bağlı müraciətlərin sayında da artım var. Ölkə üzrə Şimal-Qərb bölgəsi, xüsusilə də Şəki rayonu, aqrar sığorta hadisəsi ilə bağlı ən çox müraciət olunan rayonlardandır. Son günlər Aqrar Sığorta Fonduna Şəki Sakitalı İqtisadi Regionundan 100-dən artıq müraciət daxil olmuşdu. Belə ki, müraciətlərin 70 müraciət Şəkidən, 15 müraciət Qaxdan, 15-i Zaqtalıdan və 5 müraciət Balakən rayonundan qeydə alınmışdı. Müraciətlər daha çox dolu, şaxta vurma, leysan, sel və su basma hadisələri ilə bağlıdır. Fondun ekspertləri sığorta hadisələrinin yerində araşdırılması, dəyən zərərin müəyyənləşdirilməsi məqsədi ilə xarici ekspertlərlə birgə sahələrdə dəyərləndirmə baxışı keçirirlər. İlki mərhələdə ekspertlərimizin sahələrdə apardığı baxışlar nəticəsində müəyyən olmuşdur ki, dolu hadisəsindən daha çox təsərrüfatlarda zərər var. Həm məhsul ikisində, həm keyfiyyət ikisində meyvə bağlarında müşahidə olunur. Bundan əlavə taxıl sahələrində, arpa və buğda sahələrində sel su basma hadisələri bir çox sahələrdə qeydə alınmışdır. Gördüyünüz bu sahədə dolu hadisəsi baş vermişdir. Ekspertimiz indi yekun mərhələdə qiymətləndirmə aparır. Ötən il ümumi müraciətlərin 80% taxıl bitkiləri ilə bağlı olduğu halda, bu il müraciətlərin yarısı bağçılıq və digər əkinlər üzrədir. Fermerlər zərərlə bağlı 10 gün ərzində Aqrar Sığorta Fonduna məlumat verməlidirlər. Hadisə dövründə ilkin mərhələdə fermerlər 16:51 çağrı mərkəzinə sığorta hadisəsi barədə məlumat verirlər. Ən qısa vaxtda uyğun müstəqil ekspert sahəyə təyin olunur. Sahəyə ilkin baxış keçirilir. Yəni, əgər lazım olarsa, sonradan təkrar yekun baxışda keçirilir və fermerə dəymiş zərər müəyyən etdikdən sonra fermerə bildiriş verilir ki, sahəni artıq biçə bilərsiniz və fermerin sahədə itirdiyi məhsulları Aqrar Sığorta Fondu tərəfindən dəymiş zərər olaraq qiymətləndirilir və zərər ödənişi verilir fermerə. Xatırladaq ki, 2023-cü ildə də bölgə üzrə ən çox sığorta hadisələri Şəkidə qeydə alınıb və ümumilikdə 800 min manata yaxın sığorta ödəniş edilib. Gülgəz Mustafayeva, Vüsalə Cərçiyeva, İlham Ələkbərli, Cavad Mustafazadə, Zaqatala, Şəki.